Qadınları cinsi istismara məruz qoyan şəxsə hökm oxunub. Bununla bağlı Daxili İşlər Nazirliyi məlumat yayıb. Nazirliyin insan alverinə qarşı mübarizə baş idarəsi əməkdaşlarının daxil olmuş məlumatlar əsasında keçirdikləri əməliyyat tədbirləri nəticəsində Azərbaycan Respublikası vətəndaşları olan qadınları Türkiyə Respublikasında yüksək məvacibli işə düzəldəcəyi adı ilə aldadaraq Konya şəhərinə aparıb, orada cinsi istismara məruz qoymaqda şübhəli bilinən Sabirabad rayon sakini Kəmalə Cəfərova saxlanılıb.